Tərtər rayon təhsil şöbəsinə müdir təyinatı olub. Müvafiq əmrlə bu vəzifəyə Yaşar Məhərrəmov təyin edilib. Yaşar Məhərrəmov bu təyinata dək Tərtər rayon Sarıcalı kənd orta məktəbində direktor vəzifəsində çalışıb. Qeyd edək ki, bundan əvvəl rayon təhsil şöbələrinin müdiri Surqay Mirzəyev olub. O, işində verdiyi nöqsanlara görə vəzifəsindən azad edilib. Xəzərdə hasil edilən təbii qazın TAP və TANAP kəmərləri ilə Avropa bazarlarına çıxarılması nəzərdə tutulub. Bunu bugün qoşulmama hərəkatını üzv ölkələrin dövlət və hökumət başçılarının 8-ci zirvə görüşündə debat müzakirələrində Qaradəniz İqtisadi Əməkdaşlıq Təyinatı Parlament Assambleyasının baş katibi Asəf Hacıyev bildirib. Hacıyev deyib ki, Qaradəniz regionunda 4 milyon qaçqın və məcburi köçkün əhali var. Azərbaycanda isə hər 10 nəfərdən biri qaçqındır. Bu problem həllini tapmalıdır. Təəssüflər olsun ki, Azərbaycan ikili standartlarla üzləşir. Hacıyev qeyd edib ki, Bandurq prinsipləri əsasında ərazi bütövlüyü prinsipi əsas prinsiplərdən biridir. Biz birlikdə problemlərin öhdəsindən gələ bilərik. Qaçqınlar probleminin dünya iqtisadiyyatına vurduğu zərər 500 milyard dollar təşkil edir. Biz bu problemi həll etməliyik. Bu, bizim gənc nəsil qarşısında vəzifəmizdir, deyə Hacıyev bildirib. Parlamentdə yaş məhdudiyyəti yoxdur. Təəssüf ki, əhalinin böyük hissəsi pensiya yaşı deyəndə parlamenti də buna qarışdırır. Bunu açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadi Rəcəbli deyib. 72 yaşlı komitə sədri 2020-ci ildə keçiriləcək parlament seçkilərində yenidən iştirak etmək istədiyini bildirib. Dünyada parlamentarilərin orta yaşı 57-62 arasındadır. Deputatlar bir qədər yaşlı olmalıdır. Bugün təəssüf ki, parlamentin ətrafında yalanlar, iftiralar dolanır. Bu da siyasi texnologiyaların məhsuludur. İstərdim ki, jurnalistlər həqiqətləri çatdırsın. Fəal deputatla qeyri-fəal deputatı seçə bilsinlər. Milli Məclisdə yatan deputatın olmasının tərəfdarı deyiləm. Deputat aktiv olmalıdır və bunun yaşa heç bir aidiyyatı yoxdur. Əgər təmsil olunduğum partiya namizədliyimi irəli sürərsə, böyük məmnuniyyətlə növbəti dəfə deputat olmaq istəyərəm, deyə Hadır Əcəbli vurguluyub. Bir neçə gün öncə baş nazirin müavini vəzifəsindən istifa vermiş Əli Həsənovun ailəsində ölümə səbəb olmuş yol qəzası baş verib. Bu, həmin ailədə son 2 ildə ikinci olaydı və yenə də yüksək sürət bir nəfərin həyatına son qoyub. Qeyd edək ki, Daxili İşlər Nazirliyinin bu qəza barədə məlumatında hadisəni törədən şəxsin tam adı və avtomobilin nömrəsi göstərilməyib. Hadisə oktyabrın 24-də saat 13 radələrində Bakı-Qazax yolunun Hacıqabul rayonunun Pirsaat kəndindən keçən hissəsində baş verib. 25 yaşlı İlkin Əliyevin idarə etdiyi 90UU111 dövlət nömrə nişanlı Toyota markalı maşın yol ayrıcındakı dəmirlərə çırpılaraq aşıb. Nəticədə maşında olan 16 yaşlı Kamran Qasımov dünyasını dəyişib. Hadisə yerinə gələn polis əməkdaşlarının İlkin rəyinə görə qəzaya yüksək sürət səbəb olub. Avtomobili saatda təxminən 170-180 km sürətlə idarə edən İlkin Əliyev idarə etməni itirib. Müsəlman Birliyi Hərəkatının sədri Talib Ağırzadə 19 oktyabr aksiyası ilə bağlı bəyanat yayıb. Bəyanatda deyilir, hakimiyyətin öz xalqına qarşı amansız davranışlarının növbəti nümunəsi hər kəs kimi bizdə də nifrət hissi yaşatdı. Heç bir forma dəyişmədən eyni qəddarlıq, eyni zülüm və haqsızlıq. 19 oktyabr tarixində küçələrə çıxıb haqlarını tələb edən kütləyə qarşı amansız davranış bir daha bu hakimiyyətin həqiqi simasını nümayiş etdirərək qəddarlıqla qarşı salındı. Qadın, qoca, uşaq və cavan demədən hər kəsi əzib vurmaq, həbs edib qorxutmaq bir hakimiyyətin xalqına qarşı nifrətindən başqa bir şey deyil. Eyni halda bir partiya liderinə qarşı heç bir müstəviyə sığmayan vandallıq təəssüf doğurur. Dünyanın heç bir yerində belə bir hala rast gəlmək olmaz ki, siyasi partiya rəhbərləri belə bir formada həbs olunub işgəncələrə məruz qalsın. Biz hakimiyyətin haqsızlıqlarına məruz qalan tərəf olaraq Azərbaycan Xalq Cəbhəsinin başçısı Əli Kərimliyə qarşı vəhşi davranışı pisləyir və bu addımı onun siyasi fəaliyyəti ilə yanaşı vətəndaş cəmiyyətinin müdafiəsi ilə əlaqələndiririk. Təbii ki, bütün bu nifrət artıq uzun zamandakı fürsət axtaran hakimiyyətin törətdiyi rəzalət idi. Nardaran hadisəsi də daxil olmaqla hakimiyyətin qanunsuz
öz addımlarına vaxtında və yerində lazımi cavab verib mövqe nümayiş etdirən Əli Kərimli heç şübhəsiz ki, bugün hakimiyyətin qisası ilə üzləşəcək. Hər növ qəddarlığı sərgiləyən hakimiyyət ona zorakılığın bütün növlərini yaşadaraq içində yığılıb qalan nifrətini tam çılpaqlığı ilə sərgilədi. Bu nifrət ədavətdən doğan zəifliyi və acizliyi idi. Biz hakimiyyətin bu vəhşiliyini pisləyir və xalqın haqlı səsini boğmağa çalışan rejimi qınayırıq.